Ailə məcəlləsinə ailəli uşaqlı qadınların işə 1 saat gec gəlib, işdən isə 1 saat tez getməsinin maddənin salınmasını vacib hesab edirəm. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Tahir Rzayev deyib. Deputat bildirib ki, qadınlar səhər uşaqlarını məktəbə yola salır, həyat yoldaşlarına çay süfrəsi hazırlayıb işə vaxtında getməsini təmin edir. İşdən gəldikdən sonra isə ev işləri ilə, uşağın dərsləri ilə məşğul olur. Ona görə də özünə baxmağa və istirahət etməyə vaxt tapmır. Qaça-qaça işə gedir, tələsik gəlir, yeməyi vaxtında yeyə bilmir. Bəzən ərinin qayğıları ilə lazımınca məşğul ola bilmir. Təntiyir, yorulur, əldən düşür. Bəzi qadınlarımız Sumqayıtdan, Mərdəkandan Bakının mərkəzinə işə gəlir. O zaman onların hansı vəziyyətdə olmasını təsəvvür edə bilərsiniz deyə deputat bildirib.